Yaradıcı insanların əsərlərində zamanın portretini, dövrün mənzərəsini görmək olar. Azərbaycan rəssamlıq sənətinin layiqli nümayəndələrindən olan Tahir Salahov da belə şəxslərdəndir. Rəssamın kətan üzərində fırçaya aldığı hər bir əsər nadir sənət nümunəsi kimi dəyərləndirilir. Tahir Salahov 1928-ci il noyabrın 29-unda Bakıda anadan olub. Təsviri sənətə olan marağı onu Bakı Rəssamlıq Məktəbinə, daha sonra isə Moskva Dövlət Rəssamlıq İnstitutuna gətirib. Tahir Salahovun özünü rəssam kimi sınadığı ilk əsəri də elə tələbəlik dövrünə təsadüf edib. Gecə növbəsindən Qaydanlar adlı əsəri həm də təsviri sənətdə sərt üslub adlanan yeni istiqamətin ilk nümunələrindən hesab edilir. Tahir Salahovun yaratdığı əsərlər janr zənginliyi, estetik kamilliyi ilə səciyyələnir. Daha çox tün rəngin çalarlarına müraciət edən rəssam bu üslubda fikrini kətan üzərində ustalıqla ifadə edə bilib. Sənətkarın fırçasının məhsulları olan Abşeron qadınları və Aydan tabloları, Köhnə Bakı, Ateşgah, Xəzər Bugün və Qız Qalası kimi ölkəmizin mənzərəsini əks etdirən əsərləri təsviri sənətin qiymətli inciləridir. Bu əsərlərin hər birində rəssamın rəng dünyasının fəlsəfəsi sanki insanı öz sehrinə salır. Rəssamın son dövr yaradıcılığında isə portret janrı daha çox üstünlük təşkil edir. Bəstəkar Dmitri Şestakoviçin, Rəsul Rzanın, Fikrət Əmirovun, Qara Qarayevin portretləri istər peşəkarlar, istərsə də sənətsevərlər tərəfindən böyük maraqla qarşılanıb. Tahir Salahovun portret janrında yaratdığı ən mükəmməl əsərləri isə Ulu Öndər Heydər Əliyevin portreti və Mstislav Rostropoviçin monumental portretləridir. Bu əsərlərdə düşüncənin sözsüz ifadəsi ustalıqla əks olunub. Ümumilikdə isə Tahir Salahovun hər bir əsəri nəinki ölkəmiz, bütünlükdə dünya təsviri sənətinin nümunələrinin sırasındadır. Məhz buna görə də Milli Rəssamlıq Məktəbinin ən parlaq nümayəndəsi olan Tahir Salahov, UNESCO kimi mötəbər təşkilatın Picasso medalına layiq görülüb. Azərbaycanın görkəmli rəssamı Tahir Salahov vəfat edib. Tahir Salahov dünən axşam Almaniyada müalicə olunduğu xəstəxanada vəfat edib. Bunu APA televiziyasının açıqlamasında xalq rəssamının bacısı Zərifə Salahova deyib. O, qardaşının iki gün əvvəl müalicə məqsədi ilə Almaniyaya getdiyini bildirib. Zərifə Salahova xalq rəssamının birinci fəxri xiyabanda dəfn olunacağını deyib. Artıq bu barədə Azərbaycan prezidentinin tapşırıqları var. Onun cənazəsi Bakıya gətiriləcək və birinci fəxri xiyabanda dəfn olunacaq.